Həm əsəbdientlər, bugünkü sualların izahlarını təqdim edirəm. Buyurun, yoxlaya bilərsiniz yazıqlarınızı. Demək, 6 sualımız dinləmədir, onlara baxmırıq. 7-ci suala baxırıq. Makeup sentence cümlə qurdu. Demək, nə edirik? Cümlə qurmaq üçün cümlələri bir-bir açmaq lazımdır, söz sırasını bilmək lazımdır. A variantına baxaq. Before important it is. Yəni belə bir cümlə uyğun gəlmir. B variantında it is, aha, it is before uyğun gəlmir. To turn off electricity leaving before bəxraki yana uyğunsuz bir cümlədir. It is important, aha, vacibdir deyir. To turn off electricity before leaving. Bu düzdür. E varianta baxaq. Important electricity electricity before, yəni uyğunsuz bir cümlədir. 8-ə baxırıq. Deməli, German hansı qaydadır burada ümiyyətlə deyək. Düzgün variant istəyirsə, demək biz burada uzlaşmaya baxa bilərik. If-i görürük, if bağlayıcısıdır. If-dən sonra sadə zaman, indiki və keçmiş sadəy zaman götürməliyik və həmçinin mənalara baxmalıyıq. Demək, deyir ki, ümiyyətlə bir cümədə 2 gələcək zaman olmur. A variantını çıxdıq. Germay will be late for his classes if he doesn't get up early. Ha, bunu saxlayaq. Germ is late for his classes. Yəni if-dən sonra dedik ki, sadə zaman, indiki və keçmiş sadə zaman götürmək təyə C variantına çıxırıq. E variantından çıxırıq. A, indi D variantına baxaq. Görə necədir? Jeremy will be late. Deyəcəm, Jeremy gecikəcək for his classes dərslərinə if he get erkən oyansa. Məna uyğun gəlmir. Ona görə cavabımız nə qalır? B variantı. Deyir Jeremy əgər deyir erkən qalxmasa, oyanmasa, o dərslərinə gecikəcək. Yəni B variantı. Daha sonra, deməli, 9-cu sualda sinonim istəyir. Hard working nə deyə çalışqan deməkdir. Onun da mənası, yəni ona yaxın olan sinonimi diligent olacaqdır. Bu da çox asandır. Reliable güvənli, tolerant özümlüyü, hospitable qonaq pərvərlili, rude kobud deməkdir. Yəni avariata uyğun gəlir. 10-cu sualda deyir ki, passive voice, yəni dəyişmək lazımdır. I lost my gloves while going home. Evə gedərkən mən əlcəklərimi itirdim. Demək, ümumiyyətlə biz beləyirik ki, də məcun növdə, demək, zamanlara baxırıq. Lost keçmiş zamanda olduğuna görə biz was və axtarmalıyıq köncə. Baxıraq, enos da çıxırıq, artı çıxırıq. Daha sonra burada ümumiyyətlə məcun yox da variantında və my gloves əvvələ keçməlididir deyə cavab qalır B variantı. My gloves were lost while going home. Mən əlcəklərin evə gedərkən it itirildi, belə deyək. Ona görə B variantı, onda B variantıdır. 11-ə baxırıq. Düzgün variantı istəyir. Wow, it is part in this pet shop. Ümumiyyətlə yer e, zaman yer zərfi varsa, biz burada üstünlük dərəcəsini götürürük. Ümumiyyətlə həm də sifətlərin qaydasını izahına demişəm ki, isim varsa onun qarşısında artikl olmalıdır. Artikl baxırıq ki, "the" var, həm də üstünlük dərəcəsidir. Wow, it is the most colorful colorful parrot in this pet shop. Yəni deyir ki, bu heyvan mağazasında ən deyir, rəngarəng tutuq uşu budur. Yəni C variantı. 12-də nə istəyir bizdən? Sual cümləsidir. Sual cümləsində artcılığı var. How many buildingsə qədər baxdıq? Sonra köməkçi gəlməlidir deyə A və E variantını çıxırıq. Did your company build olmalıdır. Burada did ilə ümumiyyətlə köməkçinin fel sual cümləsinə yan-yana gəlmir. Burda da 7 variantında səhv nədədir? T olmaz, biltə, yəni keçmiş zamanda olmaz. Did, Do, does-dən sonra fel indiki zamanda olar, yəni B variantı düzdür. 13-cü suala baxaq. Cümləni tamamla. Deməcə asks sual verir. Bu cümlənin ortasında ümumiyyətlə köməkçini önə keçirməməliyik. Bu birinci qaydamız. Məsələ who did işi ola bilməz. By whom the business letters were written? 2 düzdür. By whom were köməkçinə əvvələ keçib olmalıdır. Çünki sual cümləsi deyil ki, biz burada köməkçinə əvvələ keçirik. 1 nə demək ki ilə 4 düzdür. Hur Who od, hudan votdan sonra biz xəbər götürə bilərik. Cavab nə qaldı? D variantı. 14-ə baxaq, görək nə istəyir. Demək, düzgün variant. Nə isə bağlayacağıq. Gəlin oxuyaq, tərcümə edək. Let's have a weekend in the country. Deyir, gəl kənddə həftə sonu keçirək. There was it gets better. Əgər yəni, hava yaxşı olsa, biz bunu necə edirik? Yəni if there was it gets better. Əgər hava yaxşı olsa, gəlin biz həftə sonunu kəftə keçirək, yəni C variantı düzdür. 15-ci sual, mürəkkəb tamamlıqdır. Let me make-dən sonra birbaşa bilirik ki, fel adi formada olmalıdır. Məsələn, qodu, qol şəklində və burada use şəklində olmalıdır. Belə olanda çətinlik çəkirsizsə də tunu çıxıb, yəni tunun yandakını götürə bilərsiniz daha asanda. Çünki feldə heç bir dəyişiklik olmamalıdır. Yəni bu let-nə make-dən sonra ona görə də cavabımız qalır C variantı. Burada həmçinin net deyək, make-dir. Məsələn, let make varsa da ondan sonra tamamlıq gəlirsə use götürürük. Amma altı fel var ki, onlardan sonra use də götürə bilərdik, using də götürə bilərdik. Ona görə bunu qaydanı öyrənmək lazımdır. 16-cı sualda nə istəyir? Modal fellərdir. Deməkdir, uşaq, the child is thirsty. Uşaq deyir susuzdur. Deməksən, ona bir qədər su verməlisən. Təsvik formasında götürməliyik. Buna görə inshallah çıxaq, mənəyə baxmağalıq burda. O autuntusu yoxdur bunda çıxırıq. 3-nü 5-i çıxıb. Cavabımız 1-4 qalır. İndi gəbaxaq. Niyə görə? Hə, kidə də able da tunu yoxdur deyə çıxırıq. Cavab qalır 1-4. Deyirsən ona gərəkdir ki, su verəsən və ya sən ona su verməlsən, mas. Yəni D variantı. Ayın içində. Feldə baxanda görürük ki, burada üçüncü şəxs olmalıdır. Ona görə digər şəxsləri çıxırıq. He is capable, aha. Daha sonra house ev di tək formadadır. Ona görə bunun qarşısında də s os götürə bilmərik. E variantı. Deyir ki, she asks if that house is mine. O sorur ki, bu ev mənimkidirmi? E variantı düzdür. 18-ci sualımız sadə so qaydasıdır. Bu qaydan işlənmə yeri var ki, deyir ki, "Ann's mother isn't at home." Əni deyir, anası evdə deyil. Demək, cümləmiz inkardadır. İndiki sadə zamanın inkarındadır. Bizə lazım olan nə idi? Yəni burada "so"u ayırdənəcəyidi. Təsdiqə təsdiq, inkara inkar götürürük. Bax, inkardan sonra inkar gəlməzdi, avariyətini çıxırıq. İnkar cümləsi olanda "so"u, "to"u çıxararaq ki, onlar təsdiq cümləsində işlənir. Aha, cavabımız qaldı C variantı. Burada da iz varsa buna oxşar əmizar götürə bilərik. Əgər was were olsaydı onlara uyğun götürmək idi. Burada da qaydalarda var. Bunları yaxşı bilmək lazımdır. Demək, cavabımız nə qalır? C variantı. 19-cu sualda söz önüdür. Deyir ki, "My family lived in Spain for a year when I was a child." Deyir ki, mənim mən deyir, mənim ailəm İspaniyada yaşayırdı 1 il gəldiruşaq qolanda in Spain y variantıdır. 20-ci sual nida cümləsidir. Bunda artıcılığı var. How difficult questions burada arada the artikol olmalıdı və ya hansı bir təyinici olmalıdı yoxdur. Hardan sonra də artikolu gəlmir. Xəbər cümlənin sonunda gələn nida cümləsində burada da yenə boşluq var. Cavabımız E variantıdır. Burada da bir nümunə üzərində nida cümləsini işləmək olur. Bir ha ilə olan nida cümləsi cümləsidir, bir də votla. How difficult the questions are. Dəyər ki, suallar necə də çətinidir? çətindir. Çətindir. 21-ci sualda derivativ alıns, yəni düzəltmə isimlər istəyir. Baxaq, agreement, agree kökü var, ment şəkilçisi düzdür, q-risi çıxırıq, sadədir. Çıxdıq bunları, ikini çıxdıq. Daha sonra Genovisi var imagination sweatshirt sweatshirt burda köynək deyim compounddu. Altını çıxaq. Cavab qalır E variantı. Agreement daha sonra cəhrlisi səxavətlikdi, agreement razılıqdır. Motherland ana torpaqdır, imagination təsəvvüratdır. Və ə, motherland da burda mürəkkəb olduğuna görə çıxırıq. Cavab qalır 1 3 5. 22-ci sualda çox asandır. Sifətin dərəcələrini istəyir. One of olanda üstünlük dərəcəsi götürürük. Ona görə də i e artiklına çıxır. Dia olmalıdı, dangerous scientist olmalıdı. Daha sonra in the world ifadədi. Ona görə a variantımızdır cavab. Gəldik mətn suallarına. Mətində nə deyir? Deyir ki, ümumi qıs olarak tərcümə edim. Edinburgh qalası deyir ki, tikilibdi. E, dik, yəni mövcud olan bir vulkan üzərində tikilibdi. O deyir, yəni kralların e, krallara və deyir e, queens kralicələrə əsrlərlə deyir, yəni ev olubdur. Kraliça Margarita hansı ki deyir, kimki sonradan deyir, yəni müqəddəs deyir bir şəxs olub, orada 1093-cü ildə ölübdür. Dildiyinə görə deyir, deyilir ki, o, deməli, "Siddait from a broken heart after husband's death" deyə. Hə, deyir ki, ö, ö, yoldaşının deyir, ölümündən sonra deyir, o qırıq ürəklə deyir, yəni ölmüşdür. Sonra Kraliça Margarita'nın oğlu King David birinci ki, King David located at Maryleth Chapel, yani onun xatirəsində belə bir bina tikir. Bu deyir Chapel, the Chapel is located yerləşir deyir, yani divarların içərisində qalanım. O deyir ən ən qədim binasıdır Edinburgh-da. Ən qədim binadır Edinburgh-da. Bu gün deyir toyullar və digər deyir mərasimlər hələ də deyir həmin o Street Margaret's Chapel-da qeyd olunur, yani həmin binada qeyd olunur. Bu birinci abzasdır. İkinci də nə deyir? Demə Edinburgh Castle-ın deyir böyük hall. Then uh, has a small windows high above the fireplace. Deyir ki, ocağın deyir üzərində kiçik deyir pəncərə e, small bir balaca bir pəncərəsi var. Deyir o it's known as uh, Laird's Log, which means the lord's ear. Deyir ki, o yəni ki lordun deyir qulağı mənasını verəm. Laird's inə log o məna verir ki, elə bir tanınır. Through the window, the residents of the castle could uh, secretly listen to the conversation held in the great hall. Demək, bu pəncərədən through the window deyir, residents of the castle, yəni qalanın deyir sakinləri, ə, demək gizincə deyir həmin söhbətləri, great hall-da olan söhbətləri eşidə bilirlər. Eşidə bilirdilər. Üçüncüdə nə deyir? The castle once once uh, a bank uh, with the nation's records was kept. Yəni bir də deyir ki, Qala deyir, əvvəlcə deyir, bir dəfə deyir, bax, olubdur haradakı millətlərin deyir, qeydləri orada saxlanırdı. Deyir, orada ə, xəzinələr, daşqaşlar, ölkənin daşqaşları, yəni bu dəyərli şeyləri, ə, həmçinin deyir, bütün dünyada olan ə, bütün olan bir cəvahiratlar orada saxlanırdı. Deyir, ənənəvi kronik stone, yəni ə, daşdan olan deyir, taxtaç kodların və ingislilərin ingilis kral və kralicələrinin, yəni o da orada var idi, Stone of Destiny də var idi. O deyir, hələ də deyir Edinburgh-da, Edinburgh qalasında saxlanılan həmin deyir taç cəvahirlərin içərisindədir. Harada? Orda var. So there is a legend that a real stone was secretly changed to a fake one in its history. Deyir belə bir əfsanə var ki, həqiqi deyir o daş demək gizlicə olaraq saхта bir yəni ə, daşa çevrilibdi öz deyir tarixində. Aa, demək 20-ci sualda deyir ki, mətninə haqqındadır. Deyir ki, Trojans kept in anyburg castle, it in the castle də deyir, yəni olan xəzinələr. Xeyr, tək burda ondan söhbət getmirdi. The history bunu tarixlə danışmır, ümumiyyətlə olan deyir müxtəlif ölkələrdən deyir taxtacılar var idi, yəni cavarlar var idi. Delegate sorry, Delegate about the Stone of Destiny, bunu haqqında bir dəfə məlumat verisə o adı ola bilməz. One of the historical places in Edinburgh. Edinburgh-da bir ə, tarixi yerlərdən birinə haqqında danışırdı. Bax budur. Yevanda deyir ki, gizli söhbətlərdən onun da haqqında bir dəfə danışır. Ümumiyyətlə mətnin tərcüməsində gördük ki, burada demək Edinburgh, Edinburgh-da olan tarixi yerlərdən biridir. O da hansı idi? O da Edinburgh Castle'dır. Yəni bunun adına bu şəkildə verir. Ümumiyyətlə mətnə bəzən adları belə verilir. Gizli şəkildə filə deyilə ki, Vanovdan başlayırlar. Yəni birbaşa demir ki, Edinburgh Castle-dan desə artıq bunu hamı tapar. Deməcəyimiz nə oldu? D variantı. A, ah, deyir ki, 24-cü sualda hansı düzdür? True istəyir bizə. The Stone of Destiny is no longer kept in Edinburgh Castle bu səhvdir. Orda deyir hələ də orada, orada saxlanılır deyə belə bir cümlə var idi. Baxın burada deyir ki, hələ də istiləmon decron hələ də ordadır. Yəni bu sonov destinasiyə demək bu səhvdir. Yəni orada saxlanıb, amma günədə deyir saxlanıb. B variantında deyir ki, qadığın olub orada mərasimlər keçirməyə, amma mətndə deyir ki, baxın burada deyir ki, hələ də keçirilir. Yəni sualdakı cümlə səhvdir. C variantı düzdür. Çünki orada deyir ki, yəni ə, kralın ölümü, Queen Margaret'in ərinin ölümü ona deyir səhhətini pis təsir edir. Baxın bura deyir ki, ərin ölümündən sonra broken heart, yəni belə deyək də, qəlb qırığı ilə yəni ölür. Demək, bu da bu cavab düzdür. D variantında deyir ki, yalnız də ir ölkənin ə, xəzinəsi orada saxlanırdı, amma orada deyir ki, bütün dünyada olan xəzinələr orada saxlanırdı. Baxın burada from all over the world, görürsüz məna artıq bütün dünyadır, amma orada deyir ki, yalnız ölkənin, ona görə səhvdir. Burada da deyir ki, St. Margaret deyir Daha sonular, sonralar, sonralar Edinburgh-da kraliç olur. Amma mətində deyir ki, müqəddəs olur, yəni buradan yəni kral kraliça olmur. Ona görə də 24-cü sualımızın nə oldu? C variantı, yəni düzdür. 25-ci sualda deyir ki, yenə düz olanı istəyir. Bax deyir ki, Edinburgh Castle, ha, bu haqqında götürməliyik. Is located on a volcano which is no longer active. Yəni burada uzun müddət aktiv deyil bu məna verən söz sinonimi olan söz extinct sözü də deyir ki hansı ki deyir hələ də sönmüş vulkan üzərində yerləşir. Yəni fəal olmayan vulkan üzərində yerləşir eyni mənaya gəlir. Ona görə də cavabımız nə olur burada A variantıdır. Digər variantda deyir ki the, is the oldest building in the world dünyada deyir ən qədim binadır. Xeyr, binalardan biridir. Was built to the memory of the king who died of broken heart. İm kralın ə, kralın yox, kraliçanın, yəni ə, belə deyək də adına tikilir, orada queen deyir. Was home only to Queen Margaret and her husband. Xeyr, burada deyir ki, tək onun evi deyildi. Burada deyir ki, ev o kralların və kraliçaların əsərlərlə evə olubdu. Y Yə variantda deyir ki, Kraliça Margaretin oğlu tərəfindən tikilib. Xeyr, Kraliça Margaretin oğlu, demək ümumiyyətlə burada nə deyir? Onun oğlu tikib deyil. Sizə St Margaret's Chapel tikibdi, yəni həmin Edinburgh Castle-ı tikməyibdi. Yəni. Ona görə bu da düzgün cavabımız nə oldu? A variantı. İmam stol nə deyir? Deyir ki, mətnə mətnində buna, yəni nə cavab verir? What does the legend say about the stone destiny? Yəni ki, bunun haqqında deyir, yəni əfsanələrdə nə deyilir? O cümlə də burdadır. Baxın bu cümlədə. There is a legend that orada deyir ki, o yerinə dəyişdirilib və saxta bir birilə əvəz olunubdu. Ona da uyğun olan E variantıdır. Digər variantlar uyğun gəlmir. Terkəyə deston vozni və taç sroda istori tarixçə uyğun gəlməyib. B variantı deyir, soft destinin, eee, deyir, yəni ist, ist, bir ə, belə deyək də istifadə olunmub və s. Düzgün cavab E variantıdır. 27-ci sualda deyir ki, öz sözlərinizlə seçin. Öz sözlərinizə deyəndə, yəni biz burada artıq cümləni eyni mənayəyə görə götürə bilərik ki, məsələn, In Queen Marges Honor deyir ki, onun şərəfinə nə tikilir? Onun şərəfinə oğlu, demək, bax bunu St Marges Chapel tikir. Onda biz bunu da məhəl növdə bilməliyik. Deməli ki, ə, belə In Queen Marges Honor St Marges Chapel, it was built by his son. Bu şəkildə ola bilər. Yəni cümləni düzgün şəkildə qoya bilərik rebuilt yerinə construct deyə bilərik, yəni tikilmək, qurmaq mənasında. Sinonim olaraq işlədə bilərik. 28-ci sual deyir ki, məqsədi nə idi həmin o derelict laqın balaca pəncərədən tikilməyini, yəni hansı kələ tanınırdı? Onun məqsədi nə idi? Mətində də deyir ki, bax həmin sualın cavabı burdadır. Yəni həmin deyir pəncərədən, yəni gizli olaraq qulaq asabilirdi. Bunu yəni dəyişib yaza bilərsiz. Əgər mətində olduq məğmün cümlələri yazsaz, bal verir, amma yarım bal verir. Amma siz onu dəyişsəz daha uyğun ola bilər as well as he was possible to hear the conversation held in the great hall bu şəkildə yaza bilərsiz. Yəni mümkün edirdi ki, onu, yəni eşidə gizli söh söhbətləri gizlincə olaraq ə, qulaq asmağa yəni mümkün edirdi. Belə yaza bilərdiniz. 29-cu sualda definition istir, hansı ki, 3-cü paraqrafda olan, a story from ancient times deyir, "Kədəm vaxtdan olan deyir hekayələr, hekayə insanlar və hadisələr haqqında hansı gedir? Yəni Düz də ola bilər və ya olmaya da bilər. O da legend, əfsanə deməkdir. Burada da 3-cü paraqrafda legend sözü uyğundur. Bunda cavab legenddir, əfsanə deməkdir. Outsider çox asandır, outside çöldəməkdir. Onun da əksinədir, opozit olan inside olacaqdır. O da 1-ci paraqrafda verilib. Baxın burdan inside içərisində Hər kəsə uğurlar arzulayıram. Ümid edirəm, düzgün cavabları yazıbsınız.